yaymanır ve hal-hazırda canlı yayın təşkil olunur ve məlumuz olsun ki hal-hazırda canlı yayın həyata keçirilir ve Milli Fədalət Hərəkatı səhifəsində deməli apardığımız təhqiqatlar göstərir ki artıq bizim Milli Fədalət Hərəkatının adminləri olan Facebook profilinin sahibi ve şəxsiyyət vəsiqəsi olarak Tural Qarayev olan şəxsən mən hal-hazırda Facebook profillerime xüsusilə Tural Qarayev ve Tural Ruharar Atalı hesablarımı məhz Soros ailəsinin Mason lojasının rəhbərliyi və Zuckerberg ilə məsləhətləşərək Facebook hesablarım bloklanıb və hal-hazırda yalnız Tural Qarayev hesabım savayı digər hesablarım da demək olar ki, təhdid altındadır. Və bunun əsas səbəbi 2-ci Dağlıq Qarabağ müharibəsindən dərhal sonra atəşkəs sazişinin imzalandıqdan sonra Milli Fədalət Hərəkatının apardığı etatist təbliğatına görə və anti-Rusiya, anti-Qərb, anti-Şərq təbliğatına görə hal-hazırda böyük bir təhdid altındayıq. Lakin bilirsiniz ki, hətta Milli Fədalət Hərəkatının rəhbərliyi bir çox dövlət qurumlarının dəstəyinə baxmayaraq hal-hazırda demək olar ki, böyük bir təhdid altındayıq. Baxmayaraq ki, biz apardığımız təbliğat daha çox maarifçiliyə yönəlik və təlimçiliyə yönəlik, belə deyək, Azərbaycanın milli mənəvi dəyərlərinə və Türk dünya baxışına əsaslansa da və rasional düşüncələrə aşılansa da, bəzən səhifəmizə əsassız şəkildə iradlar bildirilir və xüsusilə Türkiyədə yayınlanan Paytaxt Əbdülhəmid serialı ilə bağlı bəzi videolar müəllif hüquqların pozulması kimi qiymətləndirilərək TRT Haber portalın məxsus olduğuna görə həmin deməli videolar səssiz alınır və həmin videolar musiqi belə deyək hissəsi yayımlanır. Digər şikayətlər isə, əsassız şikayətlər isə təbii ki, bizim xüsusilə Türkiyə Respublikasının prezidentlərinə bağlı səhifələrimizdir. Və bilirsiniz ki, Türkiyədə hətta heç bir prezidentlə bağlı konkret olaraq birinci prezident Mustafa Kemal Atatürk'ü, Türkiyə Cumhuriyyətinin banisi və qurucusu olan Mustafa Kemal Atatürk'ün məxsus səhifənin və ən son Türkiyənin sonuncu parlament respublikasında prezident olmuş Abdullah Gül'ün məxsus səhifə qədərki dövrü əhatə eləyən bütün prezidentlərin səhifəsi böyük bir təhdid altındadır. Tamamilə biz etatizmə xidmət etdiyimizə baxmayaraq, əsassız və heç bir məntiqə sığmayan şəkildə şikayətlər gəlir. Bunu həyata keçirən, bunu etmək istəyən kimlərdir? Və dəfələrlə biz saxta profildən istifadə edən, saxta belə deyək, səhifələr yaradan, heç bir belə deyək, rasional prinsiplərə sığmayan, heç bir ideoloji prinsiplərə sığmayan şəkildə təbliğat aparan şəxslərlə bağlı bu cür ədalətsiz, bu cür ədalətli mezə qarşı edilən ədalətsiz münasibət onlara qarşı edilmir. Çox qəribədir. Və xüsusilə Uluxan adlı şəxs rəy bölümündə biz haqlı bir iradlar yazdığımıza görə bizim profilimiz, xüsusilə Tural Qarayev hesabımız təhdid altında olaraq bağlandı. Və biz heç bir milli dəyərlərimizə sığmayan şəkildə tənqidlər bildirdiyimizə görə və Rusiyanın prezidenti Vladimir Putin'in əslində bilirsiniz ki, böyük dövlətlərin, özellikle super dövlətlərin qurulması və onların seçilməsi
seçkilərin prosesi legal olaraq təbii ki, aidiyyatı ölkələrin mərkəzi seçki komissiyaları tərəfindən həyata keçirilir. Konstitusiyaya əsasən. Amma qeyri-legal olaraq onlar, o insanlar bu və digər şəkildə xüsusi xidmət orqanlarında xidmət etdiklərinə görə onlar xüsusi böyük lojalar tərəfindən, mason lojalar tərəfindən seçilirlər və buna görə onlar seçilmiş insanlar olurlar və mason lojasının əsas prinsiplərində bu var. Ona görə də Vladimir Putin'in vaxtilə SSR-nin Dövlət Təhlükəsizlik Komitəsinin əməkdaşı olduğuna görə o bu və digər şəkildə Rusiyanın Federasiyasının baş naziri olduğuna görə, Rusiyanın FSB-sinin rəhbəri olduğuna görə, Rusiyanın prezidentinin vaxtilə hal-hazırda da prezident olduğuna görə Vladimir Putin haqqında hər hansı bir tənqidi fikir səsləndirmək sosial mediada demək olar ki, sanki Vladimir Putini dəstəkləyən bir dünyanı idarə edən 7 ailənin, xüsusilə bunlardan Soros ailəsinin tərəfindən biz təhdid olunmuşuq. Buna baxmayaraq biz Türk dərin dövlətinə, Türk dünyasının dərin dövlətinə xidmət etdiyimizə görə və xüsusilə Türk dərin dövləti olan Ağsaqqallar təşkilatına xidmət etdiyimizə görə müəyyən dərəcədə öz milli təhlükəsizliyimiz tam təmin olunub. Və bilirsiniz ki, Türk dərin dövlətində yer alan ölkələrin yerli xüsusi xidmət orqanları tərəfindən biz müdafiə olunuruq və qorunuruq. Və çünki biz özümüzün, ölkəmizin, dövlətimizin milli maraqlarını və ölkəmizin müstəqilliyini, dövlətçiliyini müdafiə etdiyimizə görə, əlbəttə ki, ölkənin daxilində baş vermir, ölkənin daxilində təhdidlərlə qarşılaşmırıq, ancaq ölkənin xaricində qarşılaşırıq. Və Azərbaycanın dövlət qurumlarını əks etdirən səhifələr çox peşəkar və tamamilə müəllif hüquqları qorunduğuna görə hər hansı bir şəkildə biz yerli təhdidlərlə qarşılaşmamışıq və qarşılaşması mümkün deyil. Çünki biz ölkəmizin, dövlətimizin mənafeyini, maraqlarını müdafiə etmişik. Ancaq görürük ki, beynəlxalq hüquq normalarından danışan və demokratiya və söz azadlığından danışan və əslində söz azadlığının carçısı sayılan və sosial media, Facebook-da biz hətta azad və müstəqil şəkildə, peşəkar şəkildə yaratdığımız xarici səhifələr, xüsusilə Azərbaycanın qardaş ölkə olan Türkiyənin tarixini və bizimlə müttəfiq olan MDB-nin üzvü olan Mərkəzi Asiya Respublikalarının tarixini əks etdirən səhifələr yaratdığımıza baxmayaraq, bizə qarşı əsassız şəkildə təhdidlər alırıq. Xüsusilə Facebook-da rəhbərliyi, administrasiyası demək olar bizi təhdid etməyə çalışır. Və buna baxmayaraq mən inanıram ki, Facebook rəhbərliyində yer alan bəzi Zuckerberg'in yaxın ətrafında olan insanlar yəqin ki, anlayar ki, biz burada marifçilik və marifləndirmə işlərinə məşğul oluruq. Və heç bir zaman kiminsə şərəf ləyaqətini toxunmaq, hansısa bir insanların ailə həyatlarına, milli dəyərlərinə toxunmuruq. Çünki bizim prinsiplərimiz əzizdir. Ona görə də biz əlimizdən gələn edəcək ki, masonların içərisində intellektual çevrənin təmsilçilərindən heç olmasa dil tapmaq və onlarla normal münasibətlər qurmaq üçün çalışmalıyıq. Mənə elə gəlir ki, bu təhdidlər təsadüfi bir məsələ deyil. Çünki biz Rus ordusunun Azərbaycan ərazisindən çıxarılması ilə bağlı biz bəyanat verdik və xüsusilə Xankəndi Azərbaycandır dedik və buna baxmayaraq təbii ki, Rusiya xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən dəfələrlə təhqir olmuşuq. Və dünən biz Milli Fədalı Hərəkatının başqanı Fuad Muradovun şəxsi profilində apardığı canlı yayınlarda rəy yazdığımıza görə və anti-Rusiya rəylər yazdığımıza görə bu gün Tural Ruharar Atalı Facebook hesabımız bağlandı. Bu təsadüfi bir məsələ deyil. Mən inanıram ki, biz məsələlərə obyektiv, rasional yanaşdığımıza görə mənə elə gəlir ki, bu təhdidlər sona çatacaq. Ona görə ki, biz ölkəmizin müstəqilliyini, dövlətçiliyini, xalqımızın və millətimizin milli dəyərlərini hər zaman müdafiə etmişik və heç bir zaman şər tanrısı olan Əhrimən tanrısına baş əyməmişik.
Ve bundan sonra da baş eğmeyecek. Her halda mənə elə gəlir ki, Azərbaycanın müstəqilliyini, Azərbaycanın suverenliyini müdafiə eləyən hər bir kəs bu cür mövqedə çıxış eləsə, inanmıram ki, Azərbaycanda hər hansı bir təxribatlar yaşansın. Lakin mən bir daha demək istəyirəm ki, Azərbaycanın heç bir dövlət qurumları tərəfindən biz təhdid alınmamışıq. Çünki biz Azərbaycan xalqının, Azərbaycan Respublikasının vətəndaşlarıyıq. Biz Azərbaycanın Respublikasının Prezidenti Cənab İlham Əliyevi dəstəkləyən bir təşkilatıq. Ona görə də yerli ölkədə, Azərbaycanda belə bir təhdid mümkün deyil və olmayacaq da. Ona görə də Rusiya kəşfiyyatını işləyən, əks kəşfiyyatını və kəşfiyyatını işləyən insanlar tərəfindən təhdid olunmuşuq. Buna baxmayaraq bizi bu yoldan heç kəs döndürə bilməz. Ona görə də mənə elə gəlir ki, məsələlərə obyektiv yanaşmağın zamanı gəlib. Bizə nə cür ittihamlar irəli sürsələr də, bizi nə cür şərləsələr də, biz ölkəmizin müstəqilliyini, ölkəmizin dövlətçiliyini, milli dəyərlərini hər zaman müdafiə edəcəyik. Və hər zaman ölkənin ali baş komandanı müdafiə edəcəyik. Və hər zaman ölkəmizin qanunverici orqanlarını dəstəkləyəcəyik. Hər halda vəziyyət budur və bu vəziyyət davam edəcək. Və gördüyünüz kimi bizim canlı yayınlarımızın heç birində biz qanunverici orqanların təmsilçilərinin və yaxud da ölkənin prezidenti, vitse prezidenti haqqında heç bir halda nə tənqidi, nə qərəzli bir fikir səsləndirməmişik. Bu bizim xalqımıza və dövlətimizə dəyərin və xalqımıza və dövlətimizə xidmətin göstəricisidir. Ayrı-ayrı icra hakimiyyəti orqanlarının təmsilçiləri, ayrı-ayrı nazirliklərlə bağlı fikirlər bildirə bilərik. Bu, təbii ki, ölkənin prezidentinə dəstək, ölkəmizin prezidentinə dayaq üçün gərəklidir. Amma bir daha qeyd etmək istəyirəm ki, hər halda biz səbirsizliklə və arzuluyuruq ki, Azərbaycanın icra edici hakimiyyəti olan Nazirlər Kabineti və icra hakimiyyəti mütləq şəkildə parlamentimizin, yəni seçkili orqanların içərisindən çıxmalıdır. Əgər bu proses parlament respublikası elan olunarsa, inanıram ki, bu proses öz həllini tapacaq. Bir daha hər birinizə təşəkkür edirəm və yəqin ki, bu canlı yayım böyük mənada bir qalmaqala səbəb ola bilər. Amma bir daha mən qeyd etmək istəyirəm ki, biz heç bir məsələlərdən çəkinmirik. Və inanıram ki, bu canlı yayım izləyənlər hər halda hər bir məsələyə agah olacaq. Bir daha demək istəyirəm ki, biz bu hədəflərdən qorxmuruq. Biz qarşımızda böyük güclərin, yəni dünyanı idarə edən güclər qarşısında aciz də deyilik. Hər halda mübarizə aparacaq qədər intellektual səviyyəmiz və çevrəmiz var. Ona görə də biz ölkəmizin, dövlətinin və bu ölkənin, bu xalqın sahiblərinin Aksaçlar Təşkilatına biz bundan sonra da baş əyib onlara xidmət edəcəyik. Və kim nə deyirsə desin, biz Türk dünyasının, Türk boyların, Türk xalqlarının birliyindən yanayıq. Və bu istiqamətdə də təbliğatımızı və fəaliyyətimizi sonuna qədər davam edəcək. Yaşasın Azərbaycan dövləti, yaşasın Azərbaycan-Türkiyə dövlət birliyi, Azərbaycan-Türkiyə xalqlarının birliyi və yaşasın Turan. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Atamız var olsun.